сотні підприємств. Знищені. Серед них є і складні, дуже небезпечні виробництва. Це хімія, це металургія. Звичайно, ми вже... Ukrayna Prezidenti Vladimir Zelenski fevralın 24-də müharibə başlayandan indiyədək azad edilən yaşayış məntəqələrinin sayını açıqlayıb. Bu barədə Zelenski xalqa video müraciətində bildirib. Rusiya ilə geniş miqyaslı müharibə başlayandan Ukraynanın 10 vilayəti döyüş əməliyyatlarından zərər çəkib. Müharibə dövründə 1027 şəhər və qəsəbə Rusiya hərbiçilərindən azad olunub. 2610 yaşayış məntəqəsi hələ də işğal altındadır. Zelenski bildirib ki, hətta rusların işğalı altında olmayan şəhərlərdə raket zərbələrindən zərər çəkdiyindən bərpa olunmağa ehtiyac var. Raket zərbələri nəticəsində bir çox yaşayış evləri və sənaye obyektləri dağıdılıb, yüzlərlə müəssisə məhv edilib.